Hörmətli izləyicilər, hazırda Xətai rayonunda yerləşən Məhəmməd Adi küçəsindəyik və Məhəmməd Adi küçəsinin sakinləri hazırda etiraz edir. Onlar bax bu gördüyümüz bağın sökülməsinə etiraz edirlər. Sökülüb yerində isə bu cür hasarlanıb bina tikiləcəyini bildirir vətəndaşlar və bildirirlər ki, ağaçların dibinə benzin və digər belə deyək, yandırıcı maddələr tökərək ağaçları qurudurlar. Hazırda biz həmin sakinləri dinləyirik. Özünüzü təqdim edin. Mən Həmzəyevə Əsli 1984-cü ildən bu binada yaşayıram, 99-cu binada. Hər zaman buralar əhalinin əkdiyi yaşıllıqlarla zəngin olub. Uzun müddətli, uzun ömürlü ağaclar olublar. Buyurun. Hər zamanda, zaman-zaman da biz burada mübarizə aparmışıq bu ağacların kəsilməsi ilə bağlı. Yüksək vəzifəli məmurlar bütün əraziləri satırlar, orada ağaclığa baxmırlar. Yəni, bu ağacların, tək mən insanlar üçün demirəm, bütün təbiətdə yaşayan o quşların da yuva qurduğu yer haradır, ağaclardır da. Bütün bu ağaclara məhv olunur. Ona görə biz öz ehtirazımızı bildiririk. Bu ildə deməli, əvvəl bir neçə ay öncə gördük ki, burada yanğın zad olub. Gəldi, biz elə bildik ki, quru otları zadı yandırırlar. Sonra gəldik, gördük ki, ağaclar da yanıb. O yanmış ağacları da elə gecə ilə kəsib elə apardılar ki, cəmaatın xəbəri olmadı. Biz bilirdik ki, buradan yol çəkilir. Ona görə də əhali daha o qədər də önəm vermirdi ki, burada yol çəkiləcəklər, yol çəkiləcəklər. Yenidən yəni ağaclar əkək eləyək. Sonra bir müddətə gördük ki, buranı hasar alırlar. Ağacları, yaşıl ağacları mismarlayırlar, hasar çəkirlər. Cəmaat öz ehtirazını bildirdi və hasarı sökdük. Aradan bir müddət keçəndən sonra gördük, burada çoxlu polislər də var, yəni əhaliyə imkan vermədilər. Ağaclar, yəni bu hasarı sökməyə qoymadılar. Hasar çəkildi, bildi ki, burada ev tikilir. Yəni, indi siz təsəvvürünüzə gətirin ki, bu iki binanın arasında 16 mərtəbəli bina necə olar? Yəni, havasızlıq, Əhmətlidə yaşıllıq qalmayıb daha. Nə qədər bina tikmək olar? Qoy, bir xeyirxahlıq eləyib ağac əksinlər də. Niyə bina tikirlər ki? Bu hissələrdə nəzər? Bəli, biz bu hissələrdə qorumuşuq. İndi bu yolun alt hissəsində. İstəyirik ki, burada yəni yaşıllıq olsun, ağaclar olsun. Bax, görürsünüz mü bu hündür ağacı? Bu ağac niyə qurumalıdır ki? Yəni, onun dibində nəsə tökdülər, qurutdular. Yəni, bu ağaclar 30 ilin ağacıdır, 40 ilin ağaclarıdır. Bu ağacların qurumasını biz öz ehtirazımızı bildiririk. İstəmirik ki, burada o qalan ağaclar da qurusun, kəsilsin. Ev tikilməyinin ehtirazını qoy, yoldursa. Bu proses haradasa artıq 4 ildir, amma 1 aydır. 1 aydır ki, proses başlayıb. Hansı firma tikir burada, bilmirsiniz? Bunu Qismət MMC firması. Yəni, biz öz ehtirazımızı bildiririk, istəmirik bina tikilsin. İstəyirik, qoy, yol çəkilirsə yol çəkilsin və yaşıllıq olsun. Yəni, bu binaların bu qədər sıxlığı nəyə lazımdır ki? Əhmətli zonası sürüşkən bir seismik zonadır. Zəlzəliyə dama artıq yer qalmayıb da. Yəni, bu əhalinin niyə sonunu düşünmürlər? Bayılda binalar tikilməkdən yer sürüşür. Bu, kimə xeyr eləyir, heç kəsə. Yəni, qoy yaşıllıq olsun, torpaq möhkəmlənsin, zəlzələ olmasın. Bunun müqabilində nə qədər ağac əkərlər, nə qədər evlər tikərlər. Baxsanız da, yəni, bu yaşıllıq, yəni, oksigendir. Həm insanlar üçün, həm təbiətdə yaşayan bu quşlar üçün. Yəni, elə bil ki, quşların evində ağırırlar. Bəs bu uşaqların gələcəyidir? Bu uşaqlar, ay, sağ olun, elə bax, bizdə narahat eləyən o uşaqların gələcəyidir. O uşaqlar harada oynasınlar? Bir dəqiqə, özünüzü təqdim edin. 111-in 69 mənim sakiniyəm. O ev ki tikilib orada təzə ev. Onu süpürüb tökürlər aşağı toz torpağı. Hamısı bizim evdədir. Mən bezmişəm torpaq yumaqdan, süpürməkdən ölürük. Yaşayaq da. Burada qazıntı gedirmi? Orada o təzəçilər nədən danışıram, mən o evdə yaşayıram. İndi burada tikilsə, gör, nə olacaq? Yaşamaq lazımdır, təmizlik lazımdır. Toz torpaq udum, ha? Oğlum, bu ağaç sayılım. Sıyırıb tökürlə yerə, süpürüb torpağı. Hamısı gəlir bizim evə, nə qədər gündə toz torpaq yuvarlar. Bağa yarfa. Buradan yırmışam mən. Cənnət məkandır, buranı dağıtmaq olar. Ağac lazımdır, nəfəs alaq. Oksigenimiz çatmır, onsuz ölürük də elə ağızlar.
eləməsinlər, silməsinlər. Bəli, çox etirazdır, çox etiraz edir. Heydər müəllim Əliyev ağac əkirdi. Deyirdi ki, ağac kəsə mənim qolumu kəsər. İndi ağacları qırıb yerinə ev tikəcəklər. Olmaz. Heç o sözü gedin videonu açın, videoda var onun çıxışı. Kimin çıxışı? Heydər Əliyevin çıxışı. Bəli, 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 var. Adı söylədin. Quliyeva Bəsti. Çox sağ olun. Gəlməz. Siz xanımınızı təqdim edin. Mehdiyeva rəqiqə. Bizi rəqiqə. Taxı. Mehdiyeva. Mehdiyeva rəqiqə. Siz nə deyə bilərsiniz? Mən onu deyə bilərəm ki, o vaxtı zəlzələ olanda yadınıza gələr. Biz hamımız millət olaraq, hamımız bir qorxuşub bu aşağı boşluq yerə, buralara töküldük, bağ idi. Gedək orada dayanaq. İndi yaxşı, buradan başlayıblar, gedib tikəcəklər o tərəfə sarı. Şəhidlərin də orada şəhidlər parkı düzəldilər. Şəhidlərə hörmətləri o qədərdir ki, əbil kimlər gəlsin, bu boyda sahəni alsın, onun gözünü torpaq doyuzdurmur. Gərək başlarının üstə Allaha baxsınlar, o ağaçları kəsməsinlər. Buradan ev tikəcəklər o yana, bu boyda millət necə nəfəs alacaq, necə yaşayacaq? Quş elə bilən ki, qəfəsə girmiş kimi olacaq ondan sonra biz. Bizə rəqə biz yaxınlaşaq, deyəsən. Bəli, sənətdə var halda. Yəni ki, heç bir müraciət olunubdur Dövlət Şəhər Salmaq Təhsil Komitəsinə, Xətai rayon İcra Hakimiyyətinə, Ekoloji Nazirinə və bütün sənətlərdə təsdiq edir, rəylər də var. 4 dənə də ağac qalıb, quraq ağac, köçüdə qalınmış quraq ağac. Onlar kəsiləcək, 8 dənə də bina altına düşən ağaçlardan köçürülməsi mövzu olan ağaçlar var, onlar köçürüləcək. 1 dənə ağaca əl vurulmayıbdır bizim tərəfimizdə. Yəni ki, 6 dənə, 8 dənə ağacın, 8 dənə ağacın işini özünüz çəkmiş. Anam, bizə də gəlin, üzr istəyirəm. Asacayam, asacayam, onu da asacayam. Onu da asacayam. Bu bir. Bundan əlavə, qeyri qanunu gəliblər, bizim yoxluğumuzdan istifadə ediblər, qeyri qanunu gətirib oraya, balaca tinçlər əşiblər, tinçlər əşiblər, bizim yerdirlər, qeyri qanunu. O sizin hüququzdur. O sizin hüququzdur, müraciət edə bilərsiniz. Baxın. Ay xanım, o sizin hüququnuzdur. Siz şikayət edə bilərsiniz. Dövlətin orqanları var. Dövlətin qanunu var. Qanunsuz kimsə edə bilməz. Siz nə vaxtdan qaradınız? 2017-ci ildə sərəncam verilibdir. 2017-ci ildən bu yana bura bizim hasarımız olmuyubdur. Ona qədər, bizim hasara qədər kimlər neynimsə bizim xəbərimiz yox. Yəni hasar bir 10 gündür, 15 gündür hasarı almışıq. Hasara alınandan da, hasara alınmamışdan qabaq 8 dənə, 6 dənə ağac kəsilibdir. Burada neçə dənə, 100 dənə nə var? Burada bizim də. Sən camahata cavab verdin. Ay qardaş, sən camahata cavab verdin. Niyə sənət göstərirsən? Sən burada çək ola biləyə gedirsən. 40 sot torpaqdır, 40 sot torpaq. Bir bloklu, bir girişli, 16 mərtəbəli. Əhatə sahəsi, 800 kvadrat metrdir. Burada yaşayanlar nəfəs almaz. Qalan hamısı boş ərazidir. Niyə? Orada yaşlaşdırma nəzərdə tutulubdur. Maşın saxlamaq üçün nəzərdə tutulub, abadlıq üçün nəzərdə tutulubdur. Bu tərəfdə, durduğumuz yerdə. Buranı əhatə eləmir. Bəs vətəndaşlar qeyd edir ki, bir neçə müddət öncə... Ora bizimdir. Oranın, ora başqa yoldaşlarındır, onların çıxarışları. Torpağa çıxarışlar. 27 so torpağa çıxarışlar var, kimlərdir biz bilmirik. Hə, o şəhər. İndi buradan tikət gedəcək o başa qədər. Burada, yəni mən indi qapını da sızayıq, girəcək içəriyə. Girəcək də, baxacaq da, ancaq xahiş edirəm ki, yəni ki, hər şey qanun çərçivəsində. Əgər orada nələrsə müdaxilə olunacaqsa, kəsilmiş ağaçları da sizə göstərəcəyəm, bizə. Məzil İstismar İdarəsi tərəfindən də, orada da kəsilmə ağaçlar var. Namaz qılırsınız, namaz qılırsınız. Nəsə. Tamam, onda açıq bir baxaq. Namazı Allah üzrünə təbii edir. Tağı İrabi Yağlı. 4 dənə səşiliş olub. Əbil? Həli. 4 dəfə səşiliş olubdur. Xəzər TV-dən, ATV-dən, Space TV-dən 2 dəfə. Bəli. Hər dəfə də geliblər, bütün rayonlardan da. Sizin haqqınızdır, sizin hüququzdur. Müraciət edə bilərsiniz, şikayət edə bilərsiniz. Dövlət var, dövlət qanunları var. Yəni ki, zorla nəsə olmur. Mən də zorla nəsə eləmirəm. Hasara almağı deyim. Tikinti məcəlləsinin, tikinti məcəlləsində sərəncam verilən bir gündən ayrılmış ərazi mühafizə olunmalıdır. Ki, yəni ki, içəriyə müdaxilə olmasın, bura açıq qalıb. 3 il açıq qalıbdır. 3 ildə də bilənlər, biliblər, yandıranlar, yandırıblar, dağıdanlar, dağıdıblar. Biz gəlmindir, bura açmışıq.
Siz vətəndaşlıq olaraq məhkəmə müraciət eləmisiniz? Məhkəmə yox, hələ məhkəmə eləməmişik. Çünki şəxsən mən özüm MT-nə də yazmışam, prezidentin özünə də yazmışam. Baba, burada insanlar hamısının ərizələri var, hələ cavab gəlmir. O bu, məhkəmə axırıncı bizim variantımızdır. Biz elə, ona görə, bax hələ burada eşidin məni, Teymur müəllim. Məhkəmə, bu bilir, məhkəməyə də veriləcək. Biz əl çəkməyəcək. Binanın yaxınlığını, şəxsən mənə dövlət ev verməyir, mən bazardan almışam evi. Mənim görə heç 5 metr şey yoxdur. Gözünü buranı hasara alıb, ağacları da qırıb, açın direk kətikləri göstərək də. Aç kötüləri göstərək. İstəmirik də etiraf edirik, istəmirik. Necə nə bizim bu qədər rəyimizi heç kət dövlət orqanları eşitmir? Niyə eşitmir? Bu, görün, teyxə meşəlidir, görürsünüz? Bu meşəli prezidentin təşəbbüsü ilə ağız əkmə aksiyasında millət düşüb əkib. İndi biz bunu əkməmişik ki, kimsə gəlsin, çıxsın desin, mən burada bina tikirəm, xeyir götürəcəm. Niyə? Onda bizi hükmət aldadıb da. Elə deyil, istəmirik, istəmirik bina, burada tikilsin, istəmirik. Gəlin danışın da, gəlin danışın. Dövlətən, dövlət. Necə? Kim, haradan bilirsən? Gəlin, kötüləri göstərim də, kəsilən ağızların necə yandırılıb dibdən, göstərək də biz onu. Gəlirləri. Gedib deyirlər ki, sakinlərin iddiası belə, sakinlərin iddiası yox, mən sənə kəsilmiş ağacı kökün göstərirəm, sən də get onun olduğu kimi ver də. Yəni siz yaşıllığa görə narahatsınız? Yaşıllığa görə də, həm də binanın qarşısında bina tikirirəm. Bina, onu da istəmirəm, xanım, bizim binalar zərzələrdən sonra üzr istəyirəm, bir cədə gedirəm. Binaların girişinə gir, hamısı çatlar var zərzələrdən sonra. Ona görə biz də qorxuruq da, laf yaxınlıqda tikir axı buna. O qədər boş yerlər var, geçsin, tiksin də. Bu da hər şeyi istəyir bunun üçün göydən düşmür. Bir dəqiqə gözləyir, buyurun. Hə? Musayevə Xalidə, Miləlam qızı. Bizim tikəcəyimiz bina, hər iki binadan 35 metr arama safhası var. 35 metr arama safhası var. Yəni, dünya standartlarının 27 metr tam standart. Hər iki binadan 35 metr arama safhası vardır. Yəni ki, binaları heç bir aidiyyatı yoxdur. Binanın quruluşu o bir üzə düşəcək. Binanın bəli, quruluşu düşür o bizdir. Biz yine buradan, bu zabordan hasardan o tərəfə düşür. Yəni bu tərəfə bina düşür. Binanın giriş səsli o tərəfdəndir. Yəni bu en tərəfə heç bir şey yox. Yenə deyirəm, indi bunlar deyək ki, ağaçlar kəsilir. Bəli, ağaçlar kəsilir. 6 ədəd bizim bina düşən yerdə 6 ədəd ağaç kəsilir. 6 ədəd. 4 dənə də ağaç kəsilməlidir. Bəs ona görə cərimə yazılıb mı sizin məsələyə? Biz yox, qanun şəklində Ekoloji Təbii Sərvətlər Nazirliyinin icazəsi ilə sərəncamdan çıxışı zəhmət olmasa, yaşılıqların götürməsi ilə əlaqədar. Burada da yazır, 4 ədəd akasiya, 1 ədəd əncir, 4 ədəd qovaq, 1 ədəd heyvan. Yaşılıqların götürməsi vələdir. Yəni, bu qanun şəkilində burada yaşılıqlar da götürməsə alışlarım var. Bu da götürülübdür. Bu da götürülübdür. Kök üstə tam qurumuş ağaçlar kəsilibdir. Kösürləsi yanı ki, lazım olan ağaçlar hələ durub yerindədir. Bina altına düşəndə, bina tikisi gedəndə... Binamız neçə mərtəb olacaq? 16 mərtəb. 16 mərtəb. Bina tikintisi əvvəlcə, onlar kösürləsi. Hanım, bəli, burada da hamısı yazılıbdır. Rəydədir, Ekoloji Nazirliyində rəyində yazılıbdır. Gəlibdir rəydə. Sakinlərə də hamısına izahat verilibdir. Ekoloji Nazirliyi tərəfindən də, Şəhər Salmaq Sözü Komitəsi tərəfindən də hamısı izah verilir. Binanın düşdüyü yerdəki ağaçlar kiçik ağaçdır, yoxsa böyük ağaçlardır? Demək, orada kiçik ağaçlar ki, qeyri-qanunlu saçınlar tərəfindən bizim yoxluğumuzdan istifadə ediblər, biz zəbora hasara alan müddətdə. Gecə-gecə sərgəmşəcə ağaçlar əkiblər, qeyri-qanunlu şəkildə, yavan ağaçlardır. Mən də onlara bu günləri təşrifimi edirəm ki, gəl gəlin ağaçlarınızı çıxardın, pul vermişsiniz, pullarınızı ödəyək. Qanun gərək, ağac əkmək üçün birinci mövsümlə əkməlidir, mövsümlə. İkincisi, ağac əkməsi üçün ya icra hakimiyyətindən, ya bələdiyyə sədrindən izin alınmalıdır. Bax torpağımız alınır. İndi biz kəsdiyimiz ağaçları göstərim. Yolda niyə bu tikir? Bunun pulu var, uyusun, tiksindən köllük, yabanlıq. Tiksin, tiksin də orada. Evini tiksin, dəbrin nəyini tiksin, tiksin. Əziz dəyicilər, biz hazırda vətəndaşların iddia etdiyi kəsilmiş ağaçların yerləşdiyi, yəni binanın tikiləcəyi əraziyə daxil olduq. Bunlar yeni çəkilmiş. Bunlar bizdən yoxluğumuzdan istifadə edərək qeyri-qanuni əkilmiş ağaçlardır.
binasına çöm burada. Hı hı. Bu arazi, bu arazi. Bütün bu arazi var 40 sot torpaqdır. 40 sot torpaqdan yalnız 8 sotunda bina tikiləcək. 8 sot. Qalan 32 sot torpaq abadlıq üçün nəzərdə tutulubdur. Bizim qazığımız o yer saçınlar elə bilirlər ki, səhvən elə bilirlər ki, orada bina olacaq. Orada yalnız son vardı. Yerin altında qalacaqdı. Yerin üstündə qalacaqdı. Son varı burada vardı. Onu niyə taşımadı? Hey, hər binaya arzı verir. Tamam, binanı hardan tikəcəksən? Burada. Ha, burada olacak bina. Təsəvvür edin. Binalar zərzələdən sonra. 35 metr binayla binanın arasında aşağı bakın. Zərzələdən sonra. Hamısı, bu hamısı. Gəlin, mən sizə şəxsən ağaçları göstərim. Şəxsən ağaçları göstərim. Biri budur. Biri budur. Tam qurumuş. Bəli, yaşlaşma yaraşıqası. Biz yox. Deyirlər ki, altına siz dərman və yandırıcı madde tökün. Onu da mən demişəm. İndi də deyirəm. Sakirə qulağı səsi. Gəlin. 16 mərtəbə, analiz götürülsün, istər torpaq, bunu da təşkil vermişəm, istər torpaqdan, istər ağaçdan, əgər elə nəsi bir şey varsa, sinaşı qaldırsın, bu da yoxlanıb da hər şeydə aşağı, gəlin baxın. Tamam, gəlin. 6 dənə ağaç yaxşıdır. Ben yanmış ağaç, səkin babı, bunu ona baxaraq, qurudulmuş. Bu nə ilə qurudulub? Nə ilə qurudulub bu? Sadə teşkilər, babada teşkilər var, benzin tökürlər, yoxsa teşkilər. Sizə şiqlisən, benzin tökür qurudurlar, ağaç başqa rəzində qurmadır. Nə ilə deşilir, bir dəqiqə. Aha, gördüyünüz kimi trail deşikləri var. Benzin tökür qurudurlar. Heç deşməsin, bunun ətrafına tökürsən, mayın. Orada laf açıq aşağı göstərəm, bir dəqiqə göstərəm. Bir dəqiqə özür istəyirəm, bir dəqiqə. Gördüyünüz kimi burada da dirilən deşilmə əlamətləri var. Düz tutayım. Gördüyünüz kimi bunu da xırda dirilən deşiblər. Sual vermə, sənin pulun varsa, niyə indi burada camaatın gəlib havasını, havasızlıqlarını, işıqdan, günəşdən məhrum edirsən? Pulun var, gedir, düz var, çöllükdür də, dikdə. Torpağımız alınıb da, Qarabağ torpağı alınıb. Gesin orada diksin də oğlum. Və bura mərkəz yoldur. Tembola burada metro var. Təzək park salınıb orada. Bu yol gedəcək o parka. Amma bu gəlib burada, imeyini bu balaca yerdə camaatı işıqdan, günəşdən məhrum eləmək üçün. Belə haqsızlıq olmaz axı. Biz indi kimə şikayət edək? Biz indi gəlib başqa dövlətə şikayət edək. Bu dövlətə şikayət edək, bizə baxmırlar da. Hansı məmurun yanına gəlsən deyir, hə, icazası var, falanı var, fütbünkəni var. Bəndi biz kimə şikayət edək? Hansı qurum, hansı ölkəyə? Belə çıxır ki, qeyri ölkələrə müraciət eləmək lazımdır. Belə haqsızlıq olmaz axı. Yox, 9 mərtəbəni. Həqqi də olmaz. Görüb bu boyda camaha. Dözməliyik axı. Bunun toz torpağı, bunun səsi burdan buradır. Deyib biz burayı. Nətər olacaq bu? Hə? Bunun axırı nə olacaq? Adam xəstə durur. Hamısı oradadır. Bu. Bu. Belə şey olmaz. Belə şey olmaz. Çıkmayın hələ şey. Mən qanunsuz məsələ görürəm. Bütün sənətlər. 2017-dən hardasınız? 2017'den? Haradasınız 2017'den? Eğer tikinti lazım olsa, icazə verilibsə. Hani, haradasınız? 5 yıldan sonra oyanmadınız. Yox bir. Biz növbəti ağaca baxışıq. Məhmət Bəcivin oxsaydı. Bu ağaçda quruyor. O da Emir Məli. O da oradakı ağaç. O tələbəkə kim bir dibindən qaldırırlar. Və trenlə deşilmiş ağaçları gördük biz. Hazırda bir dənə ağaç. Bu da digər qurudulmuş ağaç. Gördüyünüz kimi bu ağaçlar da deşilibdir trenlə. Və vətəndaşdan iddia etdiyi kimi maye tökülür. Bizdə qanunu var, təbiəti qorumaq lazımdır. Yəni sakinlər şikayət edir, burada bina tikmək olmaz. Burada camaat öz zəhmətinlə ağac əkibdir. Yəni uşaqlar oynayır, yəni bizim sakitliyimizi pozur. Yəni necə deyim, bura məhv eləyir də. Bir sözlə camaat etiraz edir. İstəmirik, yəni burada bina tikilsin.
İndi başka ağaçlarda göstermezsə, oraya yani direklə deşilib, maye töşülüb, imini qurusun. Sən tutmuşsun. Hazırda biz ərazidə ağaçlara baxış keçirdirik. Ki həqiqətən vətəndaşların dediyi kimi burada bu ərazidə ağaçları direklə deşib tərkibinin içinə, yəni maye tökmək, yəni yandırıcı maye tökmək əlamətləri bir neçə ağaçda gördük biz və indi digər ağaçlara da baxırıq görək hansı üsulla bunu qurudurlar. Daha bir ağaç qurumağa doğru gedir. Hamısı qurur, görürsüz. Yəni bunu ekologiya nəsə tökürlər? Burada yoxdur heç nə. Baxın, burada da direklə deşilmə əlamətləri var. Bir dənə şpris tökürsəm ki, ağac qoruyur. Bir ay ağac hazır olur. Hazırda bir maye buradadır. Özdə deyir 7 ağaç, burada 7 ağaç, 30 tane ağaç. Sayın, onun ne kadar? Ağaç ağaçı çok. Yani cəmaat etiraz edir, biz istəmirik bina tikilsin. Yani bu adam buranı məhv eləyir. İndi deyir 7 qurumdan icazə almışam. Yani sənədləri göstərir, ama biz o sənədlərə yani ki razı deyilik. Cəmaat da öz etirazını bildirdi. Görsün, bura cəmaat girə bilmir, polislər də müdaxilə edir. Polislər onların tərəfini sağlayır. Asaqın nə sözün var? Söz dedim da nə qədər demək olar. Da orada söz deməkdən də bezmişdi. Bu boyda insanı bunlar haya salmır. Özləri üçün ancaq öz vəsait xeyri üçün də öz cibi üçün ev tikir ki pul qazansın. Amma bu boyda insanları havadan, işıqdan, günəşdən məhrum eləyir. Belə haqsız da olar. Hansı quruma da deyirsən, şikayət edirsən, hə, təzdənlə sənətin yoxlasın, təzdənlə imza yığılsın. Nə qədərə imza yığılar, nə qədərə yoxlanır sənəd. Bax, pulu var, geçsin, tilsin də, Qarabağ maşallah alınıb, geçsin, Qarabağ da tilsin. Düz dünya boşluqdur, geçsin, tilsin. Gələk, imeni bu, həmə burada mərkəz yol olmalıdır, metro yaxındır, park bura yaxındır. Bu cəmaatı niyə belə məhrum eləyirlər hər şeydən? Bu boyda millət qalıb bir-iki nəfərin əlində. Kimə müraciət edir, kimə də müraciət edir, bizi dinləmirlər, heç bir cəmaatı dinləmir. Belə çıxır ki, bəs bu qeyri ölkəyə gərək müraciət eləyək də, belə alınmır. Avropa ölkəsinə. Bəli. Su xətti siz çəkmişdiniz? Su xətti burada vardı. Əvvəldən var idi. Əvvəldən vardı, buradan götürüb yana bağda. Görürsən bala, burada hamısı cəmaatın vəsaiti ilə əkilmiş ağaçlar. Bunlar da siz qoyub. Bu balaca ağaçları. Onu bilmirəm kim qoyub, amma bu tabi balaca ağaçlar görürsən hamısı da zeytun ağaçlar. Daha onu cəmaatın vəsaiti ilə yığıb, onu alıb gətirib əymişik ki, yəni bura ağaçlıq olsun da, yaşıllıq olsun. Amma bunlar da bunu məhv eləyir. Burada ev tikirəm su. Bir blokluya. Bu lazımdır burada, imenli burada ev tikəsəm. Getdikdə bunu çöl bayır düzən yer soxdu da. Nədən bura metro yaxındır, yaşıllıqdır. Burada evi baha satacaq. Ona görə gəlib burada ev tikir. Cəmaatda da görürsən də vecini almırlar, sayı salmırlar. Hamı da özün yəqin ki intervyu zat götürdün, intervyu götürdün. Hamı da şikayətlənir, nə razıdır. Razı, heç kim razı deyil. Neçə yerlərə də getmişik, demişik də, məktub da vermişik, imza da toplayıb. Ha, gedin nəni təzdən araşdırın. Təzdən araşdırın. İcazanı vermişsən, deyin mən vermişəm də. Hədi kimə deyik? Qalıb bir dənə yuxarı prezidentə, nə Mehriban xanıma müraciət edir. Bəlkə onlar bunu əncam çəkək. Heç kim baxmır oğlum. Şəhər salmadı, nə bilim icra hakimiyyəti. Hansına deyirsən, neçə dənə 8-9 yerlərə gedilib, deyilib. Heç kim baxmır, baxan yoxdur. Bir dənə qalıb bir dənə. Hörmətli prezidentimizə bir də Mehriban xanıma müraciət edir. Bəlkə yazmışıq da. İndi cavab görəsən gələcək. Bəlkə bir əncam çəkilə. Belə olmaz axı bu qədər cəmaatı yəni saymamaq, taftalayıb burada ev tikmək, hər şeydən məhrum eləmək. Allahın deyirəm də o havasına, günəşinə də məhrum eləyəcək cəmaat. Təşəkkür edirik. Belə haqsız da olmaz. Buna bir əncam çəkmək lazımdır. Biz yenidən insanların yanına qayıdacağıq, yəni həmin əraziyə. Qeyd edək ki, bura Məhəmməd Hadi küçəsidir, Xətai rayonu Məhəmməd Hadi küçəsidir və ərazidə tikinti firması bu hissələri hasara alaraq bina tikmək niyyətindədir və şirkətin rəsmisi də çıxış elədi və bildirdi ki, sənədlər qaydasındadır və o sənədləri də göstərdi.
Buyurun, ne diyeceğiz size? Halim, burada kurumuş ağaçlar olubdu. İki tane burada ağaç kesilibdi. Birinin kötüyü kalır. Bunu da demek bizim tarafımızdan yok, kesilibdi. Mənzil Kommunal Təsarifat Birliği tarafından. Niye? Ağaçlar kırılıp düşüktü, yolu kesip, samahatsızdan gelip saçınlar. Gelip kesipler. Bizim kestiğimiz ağaç 4 tane, 6 tane ağaç bu arazilerde. Yani bu da Yaşlaşma İdarasının özü tarafından kesilip, 4 tane de kurumuş ağaçlar ki var. 1 ağaç, 2 ağaç. 3 ağaç, bir de var orada 4 tane ağaç, bunlar kesilecek. Bu balaza tinçler ki var, bunlar geri kanunlu şekilde açılıbdı saçınlar tarafından, bunlar götürülmelidir. Bunun hakkında müraciət olunubdu rayon icra hakimiyyətinə, onlar da müraciət edirlər Ekoloji Təbii Sərvətlər Nazirliyinə. Bizim de onların gözləyir ki, onların rəyləri verilir ki, bu ağaçları kesilsin. Kesildikdən sonra bina tikintisi başlanacak. Bütün dövlət qurumlarında hamısı da bilirlər, saçınları da çağırıblar, deyiblər, hamısı məlumat verir. Teşekkür ederim. Bunlar özlerden için istedik. 5 defa olup. Aziz izleyiciler, hazırda gördüğünüz gibi bina tikən firmanın əməkdaşı buradaydı. O məlumat da verdi ki, hazırda vəziyyət necədir. Yəni o öz şirkəti tərəfindən danışdı. Biz burada vətəndaşlara da danışdırdıq. Ve gördüğünüz gibi araziye mühafizə için polis de getirilir. Gördüğünüz gibi burada bu ərazidə yaşayan Mehmet Adi küçəsində yaşayan sakinler iki binanın ətrafında ağaçlar əkiblər və burada yaşıllıq salıblar. Hətta görürsünüz ki bu yaşıllıqda oturub istirahət edir. Xırda uşaqlar burada bu ərazidə oynayırlar və böyüklər isə asuda vaxtlarını bu ərazidə keçirirlər. Qeyd edək ki, əraziyə Xətai rayon polis idarəsi tərəfindən xeyli sayda polis qüvvələri yeridilibdi və tikinti firmasının əməkdaşları gəldi və şərait yaratdı, biz girdik oradakı vəziyyətlə bağlı baxış keçirdik və həmən oradakı baş verən hadisələri siz canlı şəkildə gördünüz. Bu hissedə isə vətəndaşlar yığılıb etiraz edirlər buradakı tikintiyə və ərazinin daha doğrusu hasara alınmasına. Və onlar qeyd edir ki, ağaçları qırıb yerində bina tikmək istəyirlər və bu bina da onların çatlamış köhnə binalarına təsir edəcək katlaman qazılarkən. Həm də ki, yaşıllıqlar qırılacaq ki, o yaşıllıqlardan burada yaşayan uşaqlar və belə deyək, yaşlı insanlar istifadə edirlər. Biz izlədiyinizə görə hər birinizə təşəkkür edirik. Biz izləməyə davam edin. Ən son məlumatları biz sizə verməyə davam edəcək. Xətai rayonundan Teymur Kərimov.